Nəyə başa düşdü? Subaysan da. Bəli. İnşallah toyunda hansı müğənnilərin ifa eləməyini istəyərsən? Tam səmimi deyəcəm, Abbas Bağırov və Namiq Qaraçıoğlu. Mən yaddan çıxardım, mən mütləq gələcəm sizin. İnşallah gördüm. Bax burada da sən gördün, işimi həll elədim 2 dəqiqə. Mən qabaqcadan həll eləmişdim. Reklam arasında həll olunmuşdur. İnşallah. Mənim studiyamda məndən xəbərsiz işlər gedir, xəbərim yox. Bəli, bəli, arxandan işlər çeviririk. Və növbəti yeməyi keçirəm. Bəli, növbəti yeməyi keçirəm. İtaliya mətbəxində olan Alfredo-dur. Onu eləyəm. Hə, yaxşı, sən yiyərsən kivyət çayından olanı. Gəl bura. Görüm, hələ ki, burada sənin hazırladığın yemək. Tərkibində veçina var, göbələk var, qaymaq var, taqrit edir.